Qurban mənim salam. Sizə minnətdarlıq bildirirəm. Çox sağ olun ki, mənim xahişimi qəbul etmişsiniz. Mən Müslüm Onavruz Suldin oğlu 1970-ci ildə Qusar rayonunda anadan olmuşam. Millətim ləzgidir. 1992-ci ilin mart ayından 2014-cü ilin noyabr ayına dək Azərbaycan Respublika Silahlı Qüvvələrinin baş gizli rütbəsində xidmət etmişəm. 2014-cü ilin noyabr ayında hərbi prokurorluq mənə qarşı qərəzli mövqe tutaraq, ədalətsizliyə yol verərək, şəxsi maraqlara görə hərbi məhkəməsinin qarşısına çıxarmışdır. Mən 25 fevral 2015-ci il tarixdə TT Hərbi Məhkəməsinin hökmü ilə Cinayət Məcəlləsinin 311-32 rüşvət alma 341.1 maddəsi vəzifə saatini aşma 331.1 maddəsi ilə təqsirli bildirərək işgəncə maddəsi 331.1 təqsil bildirərək gizir hərbi rütbəsinə məhrum edilməklə 10 il müddətini azadlıqdan məhrum etmə cəzasına təyin edilmişdir. Onu da qeyd etmək istəyirəm ki, mənim həbs olunması keçmiş müdafiə naziri general polkovnik Səfər Əbiyevin vəzifədən getməsindən sonra baş vermişdir. Mən tutmamışdan qabaq mən silahlı qüvvələrin hər polis idarəsində Habaxtın baş çavuş vəzifəsində baş gizli rütbəsində xidmət edirdim. Tutulmağın səbəbi isə 2 il əvvəl Zaqatala qarnız hərbi polis tağımın komandiri vəzifəsində xidmət edərkən 2 nəfər Gəncə hərbi komissarı tərəfindən həqiqi hərbi xidmət çağırılmış əskər mənə xidmət vaxtında sigaret 1 manat 40 qəpik, bamiyə şirniyyatı 70 qəpik, vafli 60, günəbaxan tumu 40 qəpik, suyun alınması bu məbləğin az görən hərbi prokurorluğun ağır cinayətləri qarşı müstəntiqi Rəsul Hüseynov və digərləri qərara gəldilər ki, məbləği və işi artılmasında yeni həmən bu iki nəfərin əskər mənə öz maaşı və mobil telefon istifadəsi üçün ümumi 20 manat pulun verilməsini qeyd ediblər. Məni həmən əskərlərin qaçırtması, qəbənləri qaçırtmasına görə işgəncə maddəsi, həmən maddəsi bu maddəsidir ki, güya mən sigaret demişəm, albıqı mən onları qaçırtmışım 16 qrup. Onun işgəncə kimi qələmə veriblər. Ancaq özləri mizan hoqadan çıxırlar. Heç bunlardan xəbərim yoxdur. Mən müstəntil və məhkəmədə deyirəm ki, mən nə isə alıramsa və almışamsa və digər əskərlərdən də alardım. Niyə axı bu iki nəfərdən mənə deyirlər ki, bu işlərdən bu işlərdə mənə xəbərim yoxdur. Bunların mənə qarşı qərəzli çıxışlar edirlər. Bunları kim öyrədib? Axı, mən həmin əskərlərə deyirəm, mən sizi döymüşəm, vurmuşam, sövmüşəm, hər hansı bir təhqirən söz demişəm. Durub baxırlar, deyir, yox. Deyirəm, axı, nə istəyirsiniz? 2 il keçəndən sonra özləri də ordudan təxris olunmuş mülki vətəndaş hərbçinin üzünə durğuzub tutturmaq rütbəmi aldılar. Pensiya ala bilmirəm. 20 ildən artıq qüsursuz xidmət etmişəm. 23 il, 24 il keçib xidmət etmişəm. İyi vermədilər. Onu da vermədilər. Özüm də şəkər xəstəsiyəm. Bu cür haqsızlıq, ədalətsizlik məni tutanda məhkəmədə xahiş elədim ki, mənim iki övladım var. Məktəbdə oxuyurlar. Kirayədə yaşayırlar, çörək pulları olsun, mən artıq heç nə istəmirəm, rütbəmi qaytarın, bərpa edin, uşaqlarım ağır olmasın, əhəmiyyət vermədilər. Bəlkə erməni hakimdən digərinə xahiş etsəydim, mənə uşaqlarıma görə köməklik göstərərdi.
nə bilim, ad tapı deyə bilmirəm bunların hərəkətlərinə görə. Yalnız insan sevən adamlar ədalətli ola bilərlər. İnsaf vicdanlı adamlara məxsusdur. Başqasının göz yaşını silmək məhrəmət üçün lazımdır. Bunların heç birində də yoxdur. Heç birində elə bilmirlər. İnsanlıqdan əlamət əsər yoxdur. Dünyanın heç bir neməti həyatın əvəzi ola bilməz və onu hər bir gözü şey üstündə, ədalət pərdəsi altında azad, kimsəsiz, zəif insanlığa almaq vəhşilikdir. Və bunlar bu vəhşiliyi mənə qarşı eləyiblər. Mən bu yaşımda bu da xidmətləmişəm. Heç nə üstündə, heç bir sahib sübut olunmadan, məhkəmə gedən vaxtlarda məhkəmə gülünc vəziyyətdə idi. Birinci hakim yaxşı başda suallar verdi ki, bala, niyə indi şikayət edirsiniz, niyə vaxtında şikayət eləmədiniz? Durdu, sustular, baxdılar ki, yox, əmələ gəlmir. Mən dedim, nə yaxşı hakimlər var, yaxşı suallar verir ki, haqq ədalatı üzə çıxardır. Sonra növbəti məhkəmə olanda onlar gəlməmişdi, zərər çəkmiş iki nəfər. Sonra təzədən o biri məhkəmə olanda çağırdı, dedilər ki, bəs gələndə sual verdi ki, niyə keçən dəfə gəlməmişdiniz? Dedi, xəstədir, yox, gəlmək lazımdır. Ondan sonra gördüm ki, yox, hakim tamamilə dəyişmiş, ona kim zəng eləmişdi, prokurator da zəng eləmişdi, nə eləmişsə hakim təmiz vəkilə çöndü. Hakim nə deyilsə də, o iki nəfər zərərdən deyildi, hə, yaxşı, yaxşı. Dedim, bu cür məhkəmə aparmalıya var ki, birbaşa aparın, tutun, basın, gedin. Yaxşı, mənə rüşvət veribsə bu adamlar, əgərlər bu rüşvətsə, rüşvət deyirsiniz ki, mənə tutmuşsun rüşvətdən. Yaxşı, bəs bunları rüşvətdən niyə tutmamışsınız ki? Həmən maddə də vardı, rüşvət vermə, rüşvət alma maddəsi. Onun üçün, qurban müəllim, sizin köməyinizə ehtiyacım var. Nəinki sizin köməyinizə, sizin kimi yaxşı insanlar hamımızın köməyə ehtiyacım var. Bundan sonra bu halda, bu vəziyyətdə yaşamağın da çox çətindir. Onun üçün haqsızlıq, insana haqsızlıq eləndə dözülməz olur. Əgər mən bu cinayətləri, mən bunları eləsədim, mən susardım, durardım qırağda. O da şikayət eləmişik. Kimə elə şikayət axı? Prezident administrasiyasına getmişəm. Özüm şəxsən getmişəm. Orada xanım vardı, qəbul etdi məni. O da həmən o qarda da deyir ki, vəkil tutun, müraciət edin, bizə heç nə deməyin ancaq. Bizə heç nə deməyin, bəs kimə nə deyək? Onun da oradan çıxdı, gəldi, Məhərəm Əliyevin qəbuluna getmək istəyirdim ki, deyim ki, başıma bu işlər gəlib. Məhkəmədə haqsız, ədalətsiz qərarlar çıxardır. Dedi, yox, onun yanına getmək lazım deyil. Gedin, vəkil tutun, öz başınıza eləyin. Ancaq bizə deyin, bizə şikayətləyin, nə istəyir, gedin, eləyin. Qalmışam ortada, kimə deyə axı? Prezidentə məktub yazır, aşağıdakı adamlar cavab verir ki, biz bu işlərə qarışmırıq. Biz hansı işlə qarışırsınız? Qurban müəllim. Azərbaycan Respublikası Prezidenti şəxsən çıxışına qulaq asmışdım. Deyir, ATƏT-in Minsk qrupunun həmsədrləri Azərbaycana gəlirlər, blanklar əllərindədir, istədikləri yazırlar. Azərbaycana qarşı bununla da qərəzli mövqe tutaraq ədalətsiz qərarlar çıxardır. Yaxşı, bu prezident kimi başa düşür ki, ATƏT, Avropa kimsə qərəzli mövqe ədalətsiz qərarlar çıxardır. Bu ölkən başçısı bunu deyir, bunu başa düşür. Yaxşı, bizə olan qərəzlik, bizə olan ədalətsizlik biz kimə də yaxı? Biz nə tər edək? Onun üçün də qurbanla sizdən çox xahiş edirəm ki, köməkli göstərəsiniz. Nə yazmağa vəkilim yoxdur, çıxa bilmir, elə bilmir, nə Avropa yazmağa heç bir şey. Xahiş edirəm, köməkli göstərəsiniz. Çox sağ olun.